Məni bir vəfasız bu günə salıb. Məni bir vəfasız bu günə salıb. Belimi sındırıb və mən vəfasız. Bugün xət çəkirəm onun üstündən. Nə mən günahkaram, nə mən vəfasız. Götürüb bloknot, o qələm, o sən. İki sinonim yaz, sevgi və zülüm. Niyə mənim üçün yazılan ömrü sənin üçün yaşayım, sənin üçün ölüm? Get bir də meydimin üstə gələrsən. Deyərsən sevmişəm bunu bir vaxtı. Bilmirəm kim məni yoldan çıxartdı. Yarıda bıraxdım mən bu bədbaxtı. Gedirsən get götür şəkilləri də. Köhnə servantımızın alt gözündədir. Üzümə çəpəki baxma vicdansız. Taxsır məndə deyil, taxsır səndədir. Taxsır səndədir ki nəfsinə uyub içimi içindən məhv eləmsən. Səni dünya qədər sevsəm də gəlmə. Çünki dünya boyda səhvləmsən. Səni görən günə bir daş düşəydi. Səni görən günə bir daş düşəydi. Ölürdüm gözünə baxmaqdan ötürü. Heyif, çox heyif ki illər itirdim. Qədrimi bilməyən axmaqdan ötürü. İndi sənsiz qalan ruhum sürünür. Əzəldən et səni sevməzdim gərək. Getmisən, amma ki yerin görünür. Ağabbaq köynəkdə tut ləkəsi dək. Ağabbaq köynəkdə tut ləkəsi dək. Bu 5-10 günə vəfa yox. Ara bir əlavə saxla. Ölüb eylərəm vəfasız. Gec olar biləndə sən üçün. Mənə baxma ki, həyatım keçir ağlamaqla hər gün. Gülüşün oyun çıxardır. Ölürəm güləndə sən üçün. Hamıya ölüm var onsuz, düşür hər gün arxamızca. Elə ölmək ölmək isə ölərəm öləndə sən üçün. Gecə fikrin ilə yatmaq, səhər eşqin ilə durmaq, elə bəxtəvər olurdum. Günümü böləndə sən üçün. Dedim ey pəri, yolum bəs nə zaman düşər bu yana? Dedi yoldayam əzizim, nə alım gələndə sən üçün. Xəyalımda böyükən gözlərimdə kiçilmisən. Xəyalımda böyükən gözlərimdə kiçilmisən. Şərab kimi çox qadəyə süzülmüsən, içilmüsən. Sən hamıdan fərqlənmüsən, sən hamıdan seçilmüsən. Min doğrunun içindəki tək seçilən yalan kimi. İndi sənsiz yaşayıram. 5 gün qəmli, bir günü şad. Bu etdiyin hərəkətə nə ad verim, tapmıram ad. Kişilər ağlamaz sözü bir vaxt mənə yad idi yad. Bir ixtiyar kövrəlirəm səni yada salan kimi. İndi hansı eşqdən, hansı məhəbbətdən danışırsan. Heç özün də bilməyirsən nə etməyə çalışırsan. Axşam küsüb inciyirsən, səhər gəlib barışırsan. Nə gedirsən gedən kimi, nə qalırsan qalan kimi. Nə gedirsən gedən kimi, nə qalırsan qalan kimi. Bir vəfasız yara bel bağlamışam, bilməmişəm. Həsrətindən o qədər ağlamışam, bilməmişəm. Alışay tut edilim, ol vəfasız yardan ötür. Sənə çox zülm eləyib dağlamışam, bilməmişəm. Bir vəfasız yara bel bağlamışam, bilməmişəm. Demə lazımsız imiş, demə lazımsız imiş. Yar nəyə vurmuşsa əlin. Hamısın xatirə tək saxlamışam, bilməmişəm. Bir vəfasız yara bel bağlamışam, bilməmişəm. Ölən eşqə sual etdim, ölən eşqə sual etdim. Niyə öldün dedi ki, demə ölümün yaşını haqlamışam, bilməmişəm. Bir vəfasız yara bel bağlamışam, bilməmişəm. Eyrək idi, eyrək idi ona de, mən daha dəfn eyləmişəm. Yaşanan sevgini torpaqlamışam, bilməmişəm. Yaşanan sevgini torpaqlamışam, bilməmişəm. Sən
sən çıxıb gedəndən boşluq yaranır. Sanki həyatımda çatışmır nəsə, xəyalın qarşımda su dayanır. Hey sual verirəm, danışmır nəsin. Mən səni tapmağa çox tələsirəm. Soyuq bir otaqda tir-tirəsirəm, düşürəm həyətdə odun kəsirəm. Bir odun, bir soba, əsir yesirəm, o da yoxluğuna alışmır nəsən. Ya sən laqeydsən, ya mən utancaq, bir gəlib çıxmadı biz qovuşan çağ, birə bir sevənlər barışır ancaq, bizim ulduzumuz barışmır nəsən. Talih bir ayrılıq körpüsü salıb, sevdiyim insanı əlimdən alıb, mənim tək ümidim Allaha qalıb, Allah da bu işə qarışmır nəsən. O gün gülməli bir hadisə oldu. Gülmə istəyirdim, gülə bilmədim. Sənin yoxluğundur, mən yox olmuşam. Nədir bunun sirri? Bilə bilmədim. Necə gəlmişdin sən? Getdin eləcə. Kənardan izlədim, səssiz, gizlicə. Ölümlə üz-üzə gəldim hər gecə. Səninlə üz-üzə gələ bilmədim. Xəyalın yuxumu çəkdi, oğradı. Göylərə baxmaqdan gözüm ağradı, həsrətin qəlbimi kəsdi, doğradı, bir pay vüsalın üçün bölə bilmədim. Özümü öldürmək istədim hətta, ip qaldı əlimdə asmadım amma, qoxdum ki ölərəm qalarsan tənha, ölmək istədim ölə bilmədim. Ağacdan, dəftərdən, daşdan, qayadan, hətta telefondan sildim adını. Sən ey bəxtəbər dünyanın bədbaxt qadını, səni ürəyimdən silə bilmədim. Gələcəyəm de bir kəlmə, dözərəm. Əybi yox, ümid ver, gəlmə, dözərəm. Mən hər əzaba dözərəm. Sənsiz ayrılığa dözə bilmərəm. Mən səni itirsəm can itirərəm. Ömrümü vaxtından tez bitirərəm. Özümdən bezərəm, əl götürərəm. Amma sevdiyimdən bezə bilmərəm. Qoymaram dodağın ölümdən deyə. Mən özüm ölərəm. Bilirsən niyə? Torpağın altında yatarsan deyə. Torpağın üstündə gəzə bilmərəm. Sənsiz ayrılığa dözə bilmərəm. Əsil məhəbbəti, əsil sevgini, həyatda yaşayır hamı bir dəfə, oğlan da bir dəfə, qız da bir dəfə, ömürdə baş verir, cəmi bir dəfə. Sənin gözlərinə görünə bilməz, mənim xəyalıma gələn bir adam. Bilirsiniz məhəbbət qəribə hissdir. Daşa, çiçəklərə toxuna bilir, birinin şəninə yazılan şeir bütün ürəklərə toxuna bilir. Birinin ağarmış saçlarındadır, birinin gözündən oxuna bilir. Yecanə əsərdir, içində nə var? Kitabın üzündən oxuna bilir. Bugün ağlamağı öyrədir bizə, dünən üzümüzə gülən bir adam. Bəzən xoşbəxtliyinin açarı olur, cəhdəsinə əl deyməyən qapının. Bəzən içində bir ölü tapılır, əcəl də belə döyməyən qapının. Qəm qoşulur gəlir xəyallarına, sən qapını bağla, nə faydası var? Kimdir cavab verən suallarına? İndi otur ağla, nə faydası var? Gözünün yaşını silməyə gəlməz, səni həyatından silən bir adam. Gözünün yaşını silməyə gəlməz, səni həyatından silən bir adam.